Qonaqlarımız mövzunu qonaqlarımızla davam etdirmək istəyirik. Qonaqlarımız tarix üzrə elmlər doktoru Minə xanım Əsədli, sabahınız xeyir olsun. Və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin mətbuat xidmətinin rəhbəri Yadigar Məmmədli. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Yadigar xanım, xoş gəlmisiniz, Minə xanım, xoş gəlmisiniz, sabahınız xeyir. Və biz bugün bu mövzuya müraciət etməyə bilməzdik, çünki mütləq etməliydik. Bugün beynəlxalq səviyyədə qeyd olunursa, istərdik ki, həm də bir xatırlatma xarakterli bir görüşümüz olsun Yadigar müəllim. Ölkəmizdə bundan bağlı çox mühüm işlər görülür və ölkəmiz gözəl bir nümunədir və bu elə nöqtədən çıxış edərək nələri qeyd edə bilərik? Bəli, əvvəl onu qeyd edəyim ki, bugün qeyd olunan bu bayram beynəlxalq, tayranlıqda günü 1995-ci ildə deməli yaranıbdır. Bu, UNESCO-nun 50 illiyi münasibətə yaranan bir bayramdır. Heç təsadüfi deyil ki, bu bayramı, bu günü əslində qalsa deməli, elə 98-ci ildə Ümumi lider Heydər Əliyev zamanında artıq qeyd olunmağa başlayıbdır. Bu, bizdən qabaq da çox bir xəbərdə qeyd olundu. Ölkəmiz tolerant bir mühiti, deməli, artıq deməli, elə bir səviyyə çatdırıb ki, bu multikultural durum Azərbaycan bir modeli kimi qəbulun dünya tərəfindən. Artıq heç kim buna şübhə eləmir. Yəni, biz Azərbaycanda, Bakıda keçirilən çoxlu sayda humanitar forumlar, Bakı prosesinin özü artıq ölkəmiz humanitar məsələlərin müzakirə olunduğu bir mərkəzə çevrilir. Mərkəzə çevrilir. Artıq qəbul olunur bütün dünya tərəfindən. Yəni, bu zaman-zaman müzakirə olunan məsələdir. Yəni, bizim bu adi olan bir modelimiz dünya üçün örnəkdir. Biz üçün adi həyat tərzimiz dünya üçün örnəkdir və buna görə də bununla bağlı ölkəmiz qarşısında, bizim mərkəz qarşısında Cənab Prezidentin qoyduğu çoxlu vəzifələr var. Həmin vəzifələr ondan ibarətdir ki, biz Azərbaycanda bu bizim üçün sadə olan bu həyat tərzimizi dünyaya duyuraq. Dünya üçün bu doğrudan da örnəkdir. Dünyada nəzər alsaq ki, indi kataklizmlər var, çoxlu sayda müharibələr var, lokal müharibələr var. Bu dünyada ölkələr arasında bu terror hadisələri çoxdur və Cənab Prezidentin dediyi kimi də bütün məsələlərin həlli yolu məhz insanların dinindən, dilindən, irqindən fərqli olmayaraq bir ailə kimi yaşamasından keçir. İnsanlar bir-birini sevərək yaşamalıdırlar ki, və bu da multikulturalizmdir. Multikulturalizm əslində qalsa geniş anlam deyil. Burada çoxlu kültürün bir arada yaşaması, bir ailə kimi yaşamasıdır. Bu bizdə Qiney qədimdən olub babalarımızdan bizə miras qalan bir yadigar olsa da, amma bu indi dövlət səviyyəsindədir. Bu yalnız o səviyyə, məhşət səviyyəsində qalmayıbdır. Hələ 90-cı illər ümumi lider Heydər Əliyev zamanında bu siyasi anlama gəldi. Azərbaycançılıq siyasəti adı altında görülən işlər, bizim dilimizin Azərbaycan dili adlanması, sonra bizim əlifbamızın Latin əlifbasının keçidi, bunlar bir-birini tamamlayan məsələlərdir. Nəticə ona ibarət edir ki, Azərbaycanda olan bu durum dövlət siyasi səviyyəsindən gəlib çıxarsın. Çox yaxşı haldır ki, deməli, ondan sonra bizim prezidentimiz Cənab İlham Əliyevin zamanında da bu siyasət uğurla davam etdirildi. Elə heç də təsadüfü deyil ki, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi yaradılıb. Bu mərkəzin qarşısında duran əsas vəzifə və bu vəziyyəti, bu multikultural durumu elm səviyyəsində tədris olunsun. Ona görə bu günlə Azərbaycanın 38 ailə təhsil ocağında dünyanın 20 müxtəlif, yəni İndoneziyanı tutmuş Yaponiyaya qədər, Rusiyanı tutmuş Gürcistana qədər, yəni o ölkələrdə Azərbaycan multikulturalizm fənni tədris olunur. Yəni, qarşımıza qoyulan bir məqsəd budur. Mənə gəlir ki, dünya artıq bunu anlayır və gəlib Azərbaycan olan münasibətlə məhz bu baxımdan xeyli dəyişibdir. Çox gözəl. Doğrudan da bugün ölkəmiz nadir ölkələrdəndir ki, burada müxtəlif etnik qrupların, müxtəlif millətlərin nümayəndələri son dərəcə sülh, əminamanlıq şəraitində yaşayırlar. Və maraqlıdır ki, ölkəmizdə bu tolerantlıq dəyərlərinin tələbələrə, gənclərə aşılanması istiqamətində, bunun tətbiq olması istiqamətində hansı elmi araşdırmalar aparılır? Təşəkkür edirəm suala görə. Ümumiyyətlə, o tolerantlıq dini tolerantlıq, dini dözümlülük deməkdir. Amma Azərbaycanın dövlət siyasətində, eləcə də insanlar arasında olan ünsiyyətdə bu o qədər öz yüksək səviyyəsinə çatıb ki, bu dözümlülük yox, artıq bir-birinə hörmət, bir-birini daha başa düşmək, daha yüksək qiymətləndirmək. Məsələn, Yadigar bəyin dediyi kimi, İnsanlar bir öz aralarında bir araya yığışırlar. Artıq tutaq ki, müxtəlif millətlərin nümayəndələri, yəhudilər, tatlar, müxtəlif nümayəndələr, yəni bir arada artıq bunların hansı millətdən olması ikinci planda qalır. Yəni, ən əsas Azərbaycanlı olmaqdır. Bizim
Turizm və Mənəcment Universitetində düzdür, multikulturalizm əsas fənn olaraq tədris olunur. Amma gənclər bunu çox yüksək səviyyədə tədqiqata cəlb eləyirlər bu mövzunu. Məsələn, mənim elmi rəhbəri olduğum doktorantın mövzusu var, dini abidələrin tədqiqi və təhlili. Bu dini abidələrdə xristiyanlıq abidələri, alban abidələri, İslam abidələri ayrı-ayrılıqda tədqiq olunur. Bundan başqa magistr mövzuları, çox maraqlı magistr mövzuları var. Yenə də mənim bir tələbəm yəhudi abidələrinin tədqiqi və təhlili belə bir mövzunu işləyir magistr kimi. Diplom işləri bu barədə çox gedir. Yəni, insanlar həm elmi səviyyədə, bu tələbələr həm ayrıca multikulturalizmi fənni olaraq keçirlər, həm multikulturalizm dəyərləri, mədəni dəyərləri, tolerantlıq dəyərlərini öz tədqiqatlarında işləyib hazırlayırlar. Yəni, bölgələrə gedirlər, bölgələrdə bir-bir tədqiqat aparırlar. Yəni, bu çox yüksək səviyyədə həyata keçir. Və bu dövlət səviyyəsində dövlət siyasətinin həyata keçməsi birbaşa universitetlərdə, təhsil müəssisələrində özünü doğrultması deməkdir. Bugün doğrudan da bizim ölkəmiz milli və mədəni dəyərlərin qovuşduğu bir mərkəzə çevrilib, bir müstəviyyə çevrilib. Əgər biz iqtisadi məsələlər müzakirə olunur, Davos qeyd olunursa, artıq bütün dünyada demək olar ki, humanitar məsələlər müzakirə olunduğu kimi bizim ölkəmiz artıq göstərir. Çünki Azərbaycan tolerantlıq, multikulturalizm örnəyi ilə tanınır bütün dünyada. Səhlə xanım, doğru desə, bu yaxınlarda keçirilən 6-cı humanitar forumda cənab prezidentin çıxışı, çox məzmunlu dərin çıxışı biz doğru müzakirə edirdik. Əslən qalsa bu məsələ çağırışlarıdır, dünyaya olan çağırışlarıdır, bəşəriyyət üçün çağırışlarıdır. Orada səslənən fikirlər cənab prezident nitqində tək bizim ölkə üçün əhəmiyyətli deyil, dünya üçün əhəmiyyətli idi. O deyirdi ki, sən dünya bir belə davaların, şavların, müharibələrin içində yeganə çıxış yolu multikultural dəyərlərdən keçir, insanların birbirini sevməsindən keçir. Əgər biz buna əgər imkan verməsək, biz bunu yaratmasaq, bu dövlət səviyyəsində biz buna himayə eləməsək, ölkəmiz hansı qeyri-sabit bir zaman gəlib çatar ki, dünya da bundan qurtulmalıdır. Yəni, ən əsası da odur ki, multikultural dəyərlər, tolerantlıq bizim sanki evimizdədir, bizim ailəmizdədir, insanlar arasındakı münasibətdədir. Bəli, məsəl üçün mənim yaşadığım ev məscidlə kilisənin arasındadır. Təzəpir məscidi yuxarı tərəfdə, pravoslav kilisəsi aşağı tərəfdə. Yəni, insanlar məişət olaraq həm kilisənin zənginə eşidirlər, həm məscidin azan səsini eşidirlər. Yəni, bu insanları bərabər yaşamağa, daha da mehriban olmağa sövq eləyir. Yəni, bir-birinin mədəniyyətinə hörmət etməyə, bir-birinin dininə hörmət etməyə sövq eləyir. Biz çalışdıq ki, bax, bu çıxışımızla, bu görüşümüzlə bir daha bugünkü günün əhəmiyyətini, bugünkü məsələnin kifayət qədər ciddi bir iş olduğunu çatdıraq. Buradan biz sizə bu işdə bizə köməklik göstərdiyiniz üçün dərin təşəkkürümüzü bildiririk. Təşəkkür edirik. Çox sağ olun. Və digər bir